mediaya basdılar, göstərirlər. Bezmişdir artıq bunların əlinə. Artıq bir aydır ki, bizə imkan vermirlər. Çəkiliş aparar. Hökumət hər gün ölkədə media azadlığından, media nümayəndələrinə qayğıdan və onların peşə fəaliyyətini həyata keçirmələri üçün yaradılan yüksək şəraitdən danışır. Amma bu səslənən bəyanatlar yalnız görüntü xarakterlidir və xalqı yalan məlumatla aldatmağa yönəldilib. Reallıq isə başqadır. Bu dəfə də Gəncə işi ilə bağlı prosesin keçiriləcəyi Bakı Apellyasiya Məhkəməsi önünə gələn jurnalistlər prosesin açıq keçirilməsinə baxmayaraq məhkəmə zalına buraxılmayıblar. Jurnalist Nurlan Qəhrəmanlı buna açıq şəkildə etirazını bildirib. Gəncə işi proseslərinin media monitoringini aparıram. Və son bir aydır bizi heç bir Gəncə işi prosesinə buraxmırlar Bakı Apellyasiya Məhkəməsində. Mən buna müstəqil olaraq, müstəqil jurnalist olaraq etiraz edirəm. Konkret bir mənalı şəkildə media mənsubları, jurnalistləri nə üçün məhkəmə zalının içinə, heç məhkəmənin həyətinə belə buraxmırlar. Orada ordu yığıblar qapının ağzına, polislər mülki geyimli, formada, məhkəmənin işçiləri, jurnalistlərə imkan vermirlər yaxın keçir. Nə dedilər? Səbəb kimi nə dedilər? Mənə heç bir səbəb göstərmirlər. Açıq məhkəmə proseslərində, açıq məhkəmə proseslərində istənilən vətəndaş, nəinki jurnalist, nəinki yaxın qohumu, təqsirləndirilən şəxsin. Hətta müsavi vətəndaşlar belə girə bilər. Mən də girmək istəyirəm, mənə də cəza vermirlər. Mediaya basdılar, göstərirlər. Bezmişdir artıq bunların əlinə. Artıq bir aydır ki, bizə imkan vermirlər. Çəkiliş aparar. Prosesləri işləndirir. İçəri dolub, ona görə buraxmırıq. İçəri dolub eləməyib, çox az sayda adam gəlib. Apellyasiya məhkəmənin saylarını bilirik, içəridə oturacaqların. Orada kifayət qədər adam yerləşə bilər. Elə nə oldu, elə ancaq jurnalistlər gələndə yer dolulur. Niyə nə fikriniz var? Məhkəməyə müraciət etmək fikriniz var? Avropa İnsan Hüquqları Məhkəməsinə qədər Bakı Apellyasiya Məhkəməsinin qanunsuz özbaşınalıqlarını şikayət edəcəyik. Və aksiyalarımız intensiv şəkildə Bakı Apellyasiya Məhkəməsinin qarşısında ta ki biz proseslərə müstəqil girməyə başlayana kimi hər gün mütəmadi şəkildə hər prosesdə davam edəcək. Azad media susdurula bilməz.